Aktrisa Nəzakət Məmmədova həmkarı Çimnaz Sultanovanı təhqir edib. Fransız xəbər verir ki, buna səbəb Çimnaz ayaqlarını nümayiş etdirdiyi videonu sosial şəbəkədə paylaşmasıdır. Məmmədova söz gedən postu xəbərə çevirən Show News Instagram səhifəsinə şərh yazaraq onu əxlaqsız adlandırıb. Azərbaycan xalqını biabır edən erməni, ağır olsun. Qeyd edək ki, aktrisa Çimnaz Sultanova qonaq olduğu nahara az qala mətbəx şousunda həmkarı Nəzakət Məmmədovanın ünvanına 60 yaşlı iplə bağlanan kalbasaya bənzəyərək təhqirəramiz ifadələr səsləndirmişdi. Qarşı tərəf isə açıqlamasında Sultanovanı porno ulduzu adlandıraraq Çimnaza baş qoşmaq istəmirəm, çünki o mənim səviyyəmə və statusuma uyğun deyil demişdi.